Hamınızı salamlayıram. Bugün kuluçi pişireceğim. Kuluçini aparayla eləyəcəm. Bunun için, apara için mənə lazımdır 80 gram süt. Hadi yarım stəkan eləyir. Onu biraz isitmişəm. Droj 15 gram. Yaş mayadır. Bal 35 gram. Bu hadi bir xörək qaşığı eləyir. Un 2 xörək qaşığı burada apara üçündür ve 350 gram elə xəmirin özü üçündür. Demek xəmir üçün dediğim kimi 350 gram un, 120 gram kərəyağı, 3 yumurta, ancaq 3 yumurtanın birinin ağını üstü üçün saxlayacağıq. Demek 2 xörək qaşığı pesox, vanilin ve 1 çay qaşığı duz ve 70 gram üzüm pişmiş lazımdır. İndi aparan düzeldiğinden sonra bunu da yuyup temizleyeceğim. İsterseniz kaynar suda isteyebilirsiniz. Apara için ilıq südümüzü tökürük qaba. Mayamızı tökürük. Demek 2 xörək qaşığı un. 2 xörək qaşığı un 60 gram eləyir. Dolu qaşıq. 1 xörək qaşığı bal. İndi bunu qəşəng qarışdıracağıq və üstünü streçlə örtüb qoyacağıq köpüklənsin. Demək artıq aparamız hazırdır. Belə oldu. Baxın. İndi bunu ağzına streçləyirəm və qoyuram isti yerə, üstü şapıçıq olsun, yəni köpüklər əmələ gəlsin. Bu müddətdə gedim şişmişləri yuyum. Artıq aparamız gəldi. Baxın, köpükdür. Üstündə görürsünüz, köpüklər əmələ gəlibdir. Demək, uje işlətmək olar. Demek götürürük yağımızı. Bunu da deyim ki, yumurtaları sındırdım ve birinin ağını ayrı koydum. Demek burada iki diri yumurta ve bir sarı var. İndi yumurta yağımızın üstüne bir çay kaşığı duz, vanil ve iki xörək kaşığı şekeri töküp mikserle çalacağım. Artık yağı pesoxla çaldım ve indi yumurtalarımızı əlavə edib çalacağım. Yumurtayla bircə çaldıq yağımızı və aparamızı tökürük. Bunu da mikserlə çalıb hissə-hissə unumuzu əlavə edəcəyik. Onu da deyim ki, unumuz 350 qramdır, amma yenə də undan çox şey asılıdır. Yəni artıq da gedə bilər, əskik də gedə bilər. İndi bunu çalırıq. Artıq aparanı da qarışdırdıq. Yumurtalı məhlulla indi hissəsə un əlavə edib çalacağıq. Sonra çətinləşdikcə çalmaq uje əlimizlə yoğuracağıq. Baxın, xəmirimizin konsistensiyası belədir. Biraz elə yapışmaq istəyir, amma elə bu momentdə bu üzümləri tökürük. Çox adam üzümə kişmişə bir xörək qaşığı un töküb qarışdırır, sonra xəmirə əlavə edir. Mən nəsə eləmədim. Baxın, xəmirimiz belə oldu. Hələ də yapışmır. Sadəcə üzümlərlə qarışdı. İndi biz bunun üstünü örtürük və qoyuruq qırağa gəlsin. Onu da deyim ki, əslində durujlu xəmirin üstünü streçlə örtmürlər. Çünki o nəfəs almalıdır. Mən sadəcə elə-belə üstünü örtürəm ki, dəsmalın batmasın da. Birdən olur şişir, yapışır dəsmalın. Demək, bunu qoyuruq isti yerə gəlsin. Artıq xəmirimiz gəldi. Baxın, belə oldu.
Valentina kuliç qablarımız var. Onun 1/3 hissəsini doldurmalıyıq. İndi bunun havasını çıxardaq xəmirin. Xəmiri 2 yerə bölürük və kündələr düzəldirik. Üstünün hamar hissəsini, yəni hamar hissəsi üstə olmaq şərti ilə qabın içinə qoyuruq. Baxın beləcə nə. Üstünü örtürük və gözlürük gəlsinlər. Artıq bu dərəcədə şişiblər. İndi bunları 170-180 dərəcədə qızdırılmış duxovkada qoyuram pişsin. Artıq kuliçlərimiz pişibdi. İndi qoyuram soyusunlar. Və bunlar soyuyan müddətdə üstünün glazurunu düzəldəcəm. Bunun üçün 100 qram pudraya, şəkər pudrasına, bir xörək qaşığı sıxılmış limon və ayırdığım bir yumurta var idi. Bunu töküb çalıram. Artıq glazurumuzu çaldıq, hazırladıq. Baxın, belə konsistensiyada oldu. Bilirsiniz, icing də belə hazırlanır. Yəni, istəsəniz üstünə bəzəklər də vura bilərsiniz. Mən sadəcə üstünü örtəcəm. Vəssalam. Demək, hələ mənim kuliçlərim tam soyumuyubdur. Və bunu götürür belə. Batırıram. Mən çox qat elədim. Onu da deyim ki, əslində 100 qram yox, 150 qram saxını pudra işlətdim. 100 qram az oldu. Demək, üzərinə glazur çəkirik və burada pasipka deyirlər. Yəqin ki, səfkilər olar da, nə bilim. Və bu səpçilərdən tökürük üstünə. Baxın beləcə nə. İstəsəniz belə də saxlaya bilərsiniz. Dediyim kimi istəsəniz icing düzəldib yazılar yaza bilərsiniz. Ürəyiniz istəyən kimi bəzəyə bilərsiniz. Başqa səpçilər varsa bundan tökə bilərsiniz. Mən neynədim? Şimdi yaşıl rəngə boyadım. Glazura, icing'i. Və belə bir nasatka götürdüm. Yarpaq nasatkası. Bu belə. Demək, biraz bitişik idi nasatka. Ona görə belə aralı oldu. Mən onu bıçaqla araladım. Baxın, beləncində yarpaqlar eləyirəm. Sadəcə 4 qıraqdan. Və bu konfetdən düzəltdiyim gülü istəyirəm bura qoyum. Baxın, beləncində olsun. Bu bir kuliçimiz. Digərini də eynən bu qaydada eləyəcəm. Artıq kuliçlərimizi bəzədik. Baxın, belə alındı. Soruşsanız ki, bu kağız qabları hardan almaq olar? Kimisə saytında oxumuşdum ki, bayrama yaxın yekə marketlərdə satılır. Dəqiq bilmirəm, Azərbaycanda nətərdir. Burada hər yerdə satılır. Konfetlərin video reseptini qoymuşam, orada baxa bilərsiniz. İndi proses istidir. İstəmirəm, indi kəsim. Tam soyusun, kəsib içini göstərərəm sizə.